Küçələr çox genişdir. Bağçıvan kargalar, bax buradadır. Küçələr çox genişdir, gözəldir. Şose yollar çox qəşəngdir. Buraları çox gözəl saxlayırlar, təmiz saxlayırlar. Türk konsulluğunun binasıdır. Bəzi yerləri, Naxçıvan bəzi yerləri Bakıya oxşuyur, bəzi yerləri Sumqayıta. Elə bil ki, ikisinin elə bil arasında qalan bir mövqedir. Yəni, remont cəhətdən demək istəyirəm, amma Naxçıvanda qədimi, yəni binalar, qədimi daş binalar, qədimi tikilər çoxdur. Yəni, bizdə yoxdur elə tikirlər. Arada baxırsan, gözəl-gözəl qızıl güllər əkiblər, qəşək. Kəndə bayrağı dalğalanır orda. Yəni burada parklarda yolka ağaçlarından başqa çoxlu qızıl gül əkilir. Çox yerdə meyvə ağaçları görmüşəm. Məsəl üçün parkın ortasında ərik ağacı. Yəqin ki, indi ərik vaxtı içində üstündə çoxlu əriklər olub da, 100%. Yəni o cəhətdən yaxşıdır ki, torpaq münbitdir də. Torpaq münbit olduğuna görə meyvə ağaçları gözəl inkişaf edir. Hər tərəfdə çınar ağacları var. İki addımdan bir çınar ağacları var. 5 nömrə avtobus. Bizdə Sumqayıtda da 5 nömrə avtobus var. Bizdə Sumqayıtda göy rənglidir, bu da ağ rənglidir. Dalanın tikilişi çox gözəldir. Baxın, bu nə binasıdır. Rəssamlar, Rəssamlar Birliyi oxudum üzərindən. Rəssamlar Birliyi binası. Görünür, buralar Naxçıvanın mərkəz yerləridir. Çünki biz avtovağzaldan düşdük ki, biraz çəkiliş edək. Sonra öz maşınımızdan Asabitətə gedəcəyik. Heydər Əliyev prospekti. Bura bax, Heydər Əliyev prospektidir. 38 yazılıb. Baxın yuxarıdakı qarğalara. Binanın başında qarğalara baxın. Məskən salıblar orada. Necə baxırlar oradan. Gedim yaxına baxım, görüm bu nə binasıdır. Daha Snovkalada da badamlının reklamları gedir. Çünki badamlı da bizimdir. Naxçıvanındır. Niyə görə deyirəm Naxçıvan badamlı bizimdir. Naxçıvan da bizimdir. Çünki vətənimdir də. Ona görə deyirəm. Fəxr edirəm vətənimlə. Hə, bu böyük bir gözəl bina. Oxuyum Jador. Adori Jador. Baxaq görək nə binasıdır. Mənə də maraqlı gəlir ki, bu nə binasıdır. Türk konsulluğunun binasından keçirik. Ador, Ador. Ador yazılanda Ador oxunur da, yəni. Ha, parfüm kosmetik. Bina nə binasını soruşub öyrənirəm. Amma aşağısındakı kosmetika mağazasıdır. Gözəl binadır. Ürəklər var orada içində. Binanın nə binası olduğunu öyrənib sizə deyəcəm.